Sərşənbə günündə, çeşmə başında, gözüm bir alagöz xanıma düşdü. Atdım üzcan oxunu. Yox, məndən şeir deyən çıxmayacaq, ən yaxşı layihəmizə başlayıq. Salam dostlar, mənim adım Səməd Ağayevdir və siz Asbaşı videoblogunu izləyirsiniz. Xatırladım ki, yeni videolarımızı həmçinin myblogs.az saytından da izləyə bilərsiniz. Bugün sizə Rəcəb İvedik, həmçinin Cəlal və Cərən filmindən yaxşı tanıdığınız Şahan Gökbahar'ın baş rolda oynadığı Osman Pazarlama filmi haqqında məlumat verəcəm. Osman Pazarlama 0212-44 Osman Osman Pazarlama filmində aşiq olduğu qızla evlənməyi, eyni zamanda zəngin iş adamı olmağı hədəfləyən Osman Şaşmazın gülməli həyatı haqqında bəhs edilir. Sənin aylıq gəlirin nə? Şu anda qazancımız yox. Türkiyəyi Avropa Birliyinə nah alırlar, sən də beni nah alırsın. Bu məqsədlərə çatmaqda isə Osmana sağ qolu olan Erkan və ailə dostlarının qızı Songül köməkdir. Erkan çalışqan bir çocuk. Mənim yamam, yaverim, özel qaləmim. Kimi zamanda şamar olanım. Her şeyim diyebileceğim ve güvenebileceğim bir insan. Ben sana arkadaşlık talebi yollamıştım Facebook'tan ama kabul etmemişim galiba. Dolu benim Facebook'um Songül. Senin 63 tane arkadaşın yok mu? Ben 60'lık gold paket kullanıyorum Face'te. Önümüzdeki ay 90'lık platin paketi geçeceğim. O zaman alırım. Lakin her defa pazara farklı ve bu tip acayip mahsullar çıkaran Osman'ın mahsulları hiç kimse tarafından kabul edilmir. Teşeğin bir ürün geliştirdi Osman Pazarlama. Portatif taharet musluğu çıkar. Basıyorum. Bak. Bak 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 bak. Oh, rahatladım be. Amma hər şey Osmanlı pazarlamanın bazara təxmini belə bir görünüşə malik məhsulu çıxardığı ana qədər davam edir. Düzdür, orada izban tadlanır. Özdə belə görünmür də. Rezindən olur. Belə formada başlarına bağlayırlar. İki nəfər üzbəüz dayanırsa, nə bilim, güya fikirləşdiyini göstərir də, hisslərini göstərir, düşündüyün. Hər misalın kimsə sevirsə, üzbəüz dayanır, ürək göstərir. Kimsə ikisi də musiqi haqqında düşünürsə, orada not çıxır nəsə. Nə bilim, hər kəsdə bir şey çıxır da, belə formada. Amma yaxşı olar, deyə belə bir şey çıxarsaydılar. İzband. Həzə Demet Əkalın reklam edirəm orada. Instagram səhifəsində. Nə inəməz? Nazı biraz ertələyər də belə deyək. Amma eləyərlər yəndə. Neysə, film haqqında fikirlərimə gəldikdə isə, təəssüf ki, bu filmdə də söhüşün biri bir qəpiyədir. Yəni, ailə ilə bircə baxlası film deyil bu. Osman Şaşmaz dedi, sənin dedi zürriyyətini s***dı bana. Osman canlı yerindəyir. Yalancı şərəfsiz. Kötü laf kullanma bak, senin burada öperiz. Bak, küfür etmeli Osman şerefsiz. Ben ne söylüyorum? Ya bu kadın sana ne diyor çocuğu? Ama bilmeyi olmaz. Belki de bazıları iddia edecek ki, bu filmin tuzu ele orada değinen söğüşlerdedir. Onsuz da Recep İvedik filminden bu yana Şahan Gökbahar insanların beyninde daha çok, belə demek mümkünse, hozu obrazıyla yadda kalıp. Bak bak bak, görüyor musun? Osman Bey! Şuralarda gördünüz mü? Bak, yer çekiminden buldog köpeği gibi böyle hep salya akıtma durumu oluyor. Film bir yana beni narahat eden, kinoteatrda güya ki filmin üzerinde geçen Azerbaycan dili tercümeydi. Niye? Mesela filmde Osman Songül'e deyir ki, get buradan. Tercümede yazır ki, davay get. Özü de davay. Veyahut da filmde 5 saat deyir, tercümede 3 saat yazır. Filmde aslan deyir, tercümede arslan yazır. Və s. bu kimi məsələlər. Sözümü ona gətirirəm ki, qardaş, filmi tərcümə edirsinizsə, ya düzəməlli tərcümə edin, ya da ki, ümumiyyətlə tərcümə etməyin. Onsuz da ölkənin yarıdan çoxu türk seriallarını izləyə-izləyə bu dildə rahat hər şeyi anlaya bilir. Qayıdaq filmə. Filmə reklam cəhətdən ən çox bəyəndiyim Kia avtomobil brendinin yeni crossoverinin reklamı oldu. Film gülməli idi, lakin Recep İvedik həmsin Cəlal və Cərən filmi ilə müqayisədə zəif idi. Ona görə də mən bu filmi 10 ulduzdan 6-sına layiq görürəm. Karşınızda Osman Pazarlama. Osman Pazarlama. Osman Pazarlama. Osman Pazarlama. Oğlum söylesene de. Dostlar, hatırladım ki film hakkında seslendirdiğim fikirler benim şahsi fikirlerimdi. Siz de kinoteatra gedin, filmi izleyin ve öz şahsi fikirlerinizi videonun rəylər bölmesinde qeyd edin. Özünüzə yaxşı bakın. Hələlik.